demek. Yani söhbet biz demedik ki bugün biz gedek. Yaxşı biz sabah gedek. Bu ölçət bizim bu ölçət təşkil edə bilmir ki 3-4 dənə təyyarə gəlsin bu cəmaatı aparsın. Qadınlar əlbəttə ki yola salır. Birinci qadınlar getsin, kim deyir ki kişilər getsin. Dalınca gəlir. Bir dəqiqə xahiş edirəm. Dövlət tərəfindən. Bəli. Hal-hazırda da uçuşlarımız davam, əslində davam etməsi nəzərə tutulurdu. Sadəcə olaraq bu müharibəni nə Azərbaycan dövləti, nə səfirliyi, nə də digər bir dövlət orqanı başladırdı. Bu iki, üçüncü dövlətlərin müharibəsidir. Və bu da bizim Azərbaycan vətəndaşlarının hər hansı bir deməli, təyyarədə, qəzada ya da hər hansı bir şəkildə xəsar görməyi bizə böyük zərbə olar. Hiçbirinizin burnundan qanın axmasını, yəni bu saçınızın telinə zərər dəyməsini biz istəmirik. Ancaq hal-hazırda Ukraynadan Polşaya 750 minə qədər insan keçidini nəzərə alaraq hal-hazırda. Deməli, Polşada istənilən şəhərlərdə sıxlıq var, yəni qalmaq yerində. Bu sizin səfirlik tərəfindən təşkil olunmuş Metropol Oteli. V Hotel, Goldman Oteli, bu otellər hamısı səfirlik tərəfindən, yəni siz onların hamısının, siz ödəmişsiniz Metropol Otelində qalmışsınız 3 gün, pul ödəmişsiniz məlum? 3 gün qalmamışıq. Dün öncə gitmişik. Ama 3 gün qalanlar olur. Pul ödəmişsiniz məlum? İndi üzr istəyəmi, yox pul ödəməmişik. Yəni pul ödəmişsiniz, bəs soruşmadınız ki, bunun pulu hansı dövlət? Canlar mənim, bu bizim dövlət ödüyü və bildik bunu. Səfirlik işləyir də bu baxımdan. Bax, səfir, bax, indi gəlin belə daşcamlanma. Bir dəqiqə saç olun. Bir dəqiqə. İndi bir yaxşı oteldə yerləşdirib. Bir dəqiqə, indi biz nə edək? İndi biz bir dəqiqə. İndi biz nə edək? Bax, nə edək? Bax, çıxış yolu nədir? Qərarı sizin nədir? Bax, bu cəmaat nə edəsin? Deməli, icazə verəməyəm. Buyurun, buyurun. Deməli, biz oteldən aldığımız məlumata əsasən, biz sizi yerləşdirmişdik və nəzərdə tuturduk ki, nə qədər ki uçuşlar olacaq, siz oteldə qalacaq. Amma əfsuslar olsun ki, əfsuslar olsun ki, yəni mən bunu çox acıya deyirəm sizə, orada bir çox vətəndaşlarımız divanları siqaretlə yandırmaq, həmin otaqları tapın, həmin adamları cəzalandırsın. Həmin otaqları gəlin, numaralar gəlsin, mən gedib baxım. Axşam mən, Mercuri Otelin administratoruna yaxınlaşdıq bir heyət olaraq. Dedik, bizdən narazılıq varmı? Burada hər hansı problem olubmı? Mercuri Otelində konkret heç bir problem olmayıbdır. Bu, bilirsiniz, bizim Qüdsü Osmanovda xalqı xuligan adlandırdı, ayıbdır. Bu xalqı, əgər xuligandırsa da, aparın Bakıya, xuliganlıqla bağlı maddəsini verin ki, kim bu siqareti yandırıb orada? Bu bəhanədir, ay Kamran müəllim, konkret olaraq. Bu cəmaatı əgər Porsche-yə təyyarə gələ bilmirsə, avtobusla aparın Almaniyaya, təyyarə azar gəlsin ora, oradan aparsın. Əgər apara bilmirsə, başqa bir xətt ki, amma buradan çıxmalıyıq biz, nə etməliyik biz? Çıxaracaq buradan. Yəni planlar var. Səbirli olun, necə? Dişi xeyraqları, müvafiq olaraq avtobuslarla. İstanbul'a qədər aparılacaq, oradan ödənişsə də, yəni hamısını təşkil edəcək, oradan da Azərbaycana avtobuslardan yola salınacaq. Amma qarşıdan uşaqlar İstanbul'a qədər pul ödəməlisiniz. Heç kim deyə bilməzsiniz. Necə elə deyiblər, necə deyə bilməzsiniz? Necə konkret pul ödəməlisiniz? Oradan altdaş bir oğlan, hansı 30-40 yaş arasında nümayəndə. Siz adını deyə bilərsiniz? Adım bilmirik.